بسم الله الرحمن الرحيم. الدرس الثالث والأربعون. قرق üçüncü درس. معاني الكلمات. Sözlerinin manaları. صحيح sağlam. أصحاء sağlamlar. مريض بيمار. مرضى بيمارlar. طبيب دكتور. طبيب. أطباء bu دكتورlar. طبيبler. Kupligi. دواء دارة. Adaviyyatun, darılar. Daun, dert, kesellik. Adavaun, dertler, kesellikler. Şifaun, şifa. Eşfiyyatun, şifalar. Ayene, teşhirudan utkezdi. Yuayinu, teşhirudan utkezi yap diyor ki utkezedi. Ayin, teşhirudan utkez. Muayenetun, teşhirudan utkezmak. Asaba, yolukta. Yusibu, yoluk yap diyor ki yolukadı. Asibu, yoluk. İsabetun yoluqmaq, duçar bulmaq. İddatu ayyamin. Bir neçə gün. Asna'a, arasada, asnasada. Müstəşfa, şifahana. Müstəşfəyatun, şifahanalar. Ləm yəktubi, yazmadı. Saydaliyyatun, yəki, əczəxanatun, yəni əczəxanatun, desək həm bolədi, darxana. Əbdəkə. İstəmələ, istimal qıldı. Yəstəminu, istimal qıldı, yəbdi, yəki, qıladı. İstəmil, istimal qıl. İstəmələn, istimal qılmaq. Cümlələrini tərcümə qıləməz, yəndi. Ənə sahihun və əntə maridun. Mən sağlamən və sən kəsəlsən. Bimarsən. Abdullahi sahihun və əxuhu Abdülkerim. Abdurrahim maridun. Abdullah sağlamdır və onun ülkəsi Abdurrahim kəsəldir. A'tat tabibul marida dəvəən. Tabib, yəni şifakar kəsəlgə darını verdi. Aynə yubə'ul ədviyyətü fis saydəliyyəti. Darılar qayırdə satılədi. Darıxanədə. Lə tədxəku əsnə əd-dərsi. Dərs əsnasədə. Kulmenglər. Marida Osmanu 5 ayamin falam yazhab fi asnaiha ila al-madrasati. Osman 5 gün kasal boldi. Marida kasal boldi. Falam yazhab bormadi fi asnaiha mana shu 5 gün orasida qayerga ila al-madrasati maktabga. Mana shuning asnosida maktabga bormadi. Istamil ad-dawa'a iza kunta maridan. Agar Kəsəl bülsən, darını istimal qıl. Zəhəbə tilmizun ilə nəhrin fi yəvmin bəridin. Fəğə təsələ, hünəkə fəəsəbəhü maradun. Fəəxəzəhü iləl müstəşfə, fəəyənəhü tabibu. Fəkəşəfə dəəəhü, fəəətəhü dəvəən. Oqucə, soğuk kündə dəryəgə bardı. O yərdə fəğə təsələ çömüldə. Və əngə kəsəllik yetdi. Onu şifaxanə qalib keçişdi və onu doktor təkşirudən ətkəzdi və onun kəsəlini tapdı, dərdini tapdı və əngə darını birdi. Bəqiyət tilmizu məridan alə firashihi iddətə əyyəmin. Şündə oxucu, tüşəgədə bir qənçə kün kəsəl bolib qalib keçdi. Və kənə yəbki kəsirən və o qob yığılar idi. Bəədə sələsəti əsəbiyyə şüfiyyət tilmizu min maradihi və zəhəbə iləl mədərasəti. Üç xəftədən kiyin oxuçı kəsələdən şüfiyyə tüzəldi və mədrəsəgə zəhəbə ketdi. Həl səəltəl müəllimə ən həzihil məsələti səbəti? Lə, mə səəltuhu, limə ləm təsəlhu? Kənə yəcibu aləykə ən təsələhu ənhə. Muallimdən üç bu qiyin məsələ haqqıda soradiyinmi? Lə, yox. Mə səəldühüm, onu soramadım. Limə, nəmə üçün ləm təsələhüm, onu soramadim. Səngə onu, yəni, mənə şu məsələ haqqıda ondan soraşın şərt edik o.